Allah Subhanahu və Taala Muhammed sallallahu aleyhi və səlləmi yaratdığı məxluqların içərisində o qədər şərəfli etdi ki, o qədər üstün etdi ki, adın, şənin o qədər üstün tutdu ki, Allah Subhanahu və Taala hətta baxsan, öz adı ilə Allah Azza və Cəllə öz adı ilə Muhammed sallallahu aleyhi ve sellem məqrun etdi, bir yerdə etdi. Fələ təcudun mütəşəhhidən. Elə bir şəhadət gətirən tapa bilmərsən ki, orada Allahın adı tək olsun. Görəcəksən, necə keçir? Əşhədu ən la ilahə illallah, əşhədu ənə Muhammedən Rasulullah. Elə bir xatib, xütbə verən tapa bilmərsən ki, xütbəsində Muhammed sallallahu aleyhi ve sellem adın Allahın adından sonra zikr etməsin. Və həmçinin elə bir namaz qılan tapa bilmərsən ki, namazında şəhadət gətirəndən sonra, bax təşəhhüdə, Muhammed sallallahu aleyhi ve sellem adı zikr olunur, Allahın adından sonra. Yəni, Allah subhanahu wa ta'ala onun şənin uca tutdu. Və o Peyğəmbər ki, ondan sonra Peyğəmbər gəlməyəcək. O Peyğəmbər ki, Allah subhanahu wa ta'ala onu vəsf edərək dedi ki, sən yüksək əxlaq sahibisən. Mübarək kəlamında.